Həm bizim ərzəmizə baxmırlar. İmkanlı şəxslərdən xahiş edirəm ki, mənə köməkliyi eləsinlər. Mən bu vəziyyətdə qalmaq istəmirəm. Bezmişəm daha. Nə qədər oturmayı dörd divar arasında. Mən çölə çıxmaq istəyəndə valideynlərimə müraciət edirəm, mənə köməkliyi eləsinlər. Bu cür utanıram mən valideynimə də deməyə ki, mənə köməkliyi elə. Ağdaş rayon Abad kəndində yaşayan Qazi Nurlan Musayev sosial şəbəkələrdə çıxış edərək deyir ki, o 44 günlük vətən savaşında iştirak edərkən yaralanıb. Qazimiz ona baxılmadığını, Yaşad Fondunun isə yardım etmədiyini deyir. Əlatsız vəziyyətdə qalan Qazimiz Azərbaycan xalqından ona köməklik edilməsini xahiş edir. Biz də əminik ki, tezliklə Qazimizə aidiyyatı qurumlar və Azərbaycanın xeyirxalq şəxsləri öz yardım əlini uzadacaq. Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı qazimizin öz dilindən eşidək. Salam, mən Musayev Nurlan Nurəddinov, Ardaş rayon Abad kəndində yaşayıram. Müharibə dövründə hərbi xidmət vəzifəmi yerinə yetirərkən mən bu vəziyyətə düşmüşəm. İmkanlı şəxslərdən xahiş edirəm ki, mənə köməkliyi eləsinlər. İmkanlı qardaşlardan xahiş edirəm, mənə köməkliyi eləsinlər. Dəfələrlə valideynlərim fonda müraciət edib, mənə köməkliyi üçün fondda ərzəmizə baxmayıblar. Atam özü 1-ci Qarabağ müharibəsi veteranıdır. Əmim özü 2-ci Qarabağ müharibəsi veteranının qazisidir, Qarabağ qazisidir. Yəni bizim ərzəmizə baxmayırlar. İmkanlı şəxslərdən xahiş edirəm ki, mənə köməkliyi eləsinlər. Mən bu vəziyyətdə qalmaq istəmirəm, bezmişəm daha. Nə qədər oturmayı dörd divar arasında. Mən çölə çıxmaq istəyəndə valideynlərimə müraciət edirəm, mənə köməkliyi eləsinlər. Bu cür utanıram mən valideynimə də deməyə ki, mənə köməkliyi elə. İmkanlı şəxslərdən xahiş edirəm, mənə köməkliyi eləsiniz. Yəni, bir şəraitimiz də yoxdur ki, deyək, sataq, eləyək, mən özümüz şotuma eləyim. Yəni, yoxdur. Bir dəfə atam özü öz şotuna eləyib deyək. Əlimizdə nə var, nə yox, satmışıq, eləmişik. Yəni, bu da dözümlü deyil də. Mən bir ildir bu vəziyyətdəyəm, yəni ki, bunun da 3 ay, 5 ay ömrü qalıbdır. Elə qaranti veribdir həkim. Yəni ki, bu vəziyyətdə qalmaq istəmirəm. Xaç edirəm, mənə köməkliyi edin imkanlı şəxslərdə. Sağlığıma qovuşum məndə. Mən də gəzim, yeriyim. Mən də vətənimə xidmət edəndə bu vəziyyətə düşmüşəm. Amma mənə köməkliyi eləmirlər. Yəni, əlaçsız qalmışam ki, özümü öldürüm. İmkanlı şəxslərdən xahiş edirəm, mənə köməkliyi eləsinlər. İmkanlı qardaşlardan xahiş edirəm. Mən bu vəziyyətdə qalmaq istəmirəm. Bezmişəm, Allah hamd olsun. Bu qədər. Xahiş edirəm, mənə köməkliyi eləsinlər.